Salam əziz şagirdlər, əziz balalar. Başlayaq səhifə 135 5-ci sinif namazı. Verilən bu çalışma həll edək. Bunun bir dəqiqə belə deyə bilərik. Məsələn, bunu vuraq buna, bunu vuraq buna, bunu vuraq buna, sonra cavabları toplayarıq. O bizim üçün uzun həll yolu olar. Baxıram ki, bu iki dənə misal daha o ikisində. 7 tam 82, 7 tam %82 vuruğu var. 7'den %82 ortak vur götürürüm. 7'den %82 vur. Kalır ne? Bu üstü gel bu. Böyle yazalım. Beraber yazmayalım. Birinci iş. Ayrıca yazalım. İşte böyle daha rahat olur. Yani bu ikisini götürdüm ortak vur. Kaldı bu üstü gel bu. Mesela. Şimdi 7'den %87. Vurulsun. 0'dan %8 ile 3 tam %32 toplayacağım. 8 de gelir ki 11 yerde. 0 de gelir 1 yerde. 4, 0 de gelir 3 tam 14. Yok, özür sayın. 0 tam %32 yazmaktan 3 tam yazdım. Yol olmaktan. 0 tam 14. İndi, bakın bura. Bu ifadenin yerine yazarak bak bunu. 7 tam %87 var 0 tam 14 üstü gel 0 tam 14 var 0 tam %18. İndi bakalım ki her iki misalda ortak vuruq bak budur. 0 tam 14'e ortak vuruq götürsem ne kalır? Elə təsəvvürün ki bu ikisini götürdüm yok. Alır bu üstü gel bu. 7 tam %87 üstü gel 0 tam %18. Demek 7 tam %87 ile 0 tam %18 toplayaq. 1 ne olur bir mene? 1 ne olur mene? Diyorsa adam nasıl bir yana? Bilim adam beynin meşgul edilir. Demek 200 tege 8, 10, 0 yazıq 1 yerde. 800 tege 1, 9, 1 deyette 10, 0 yazıq yine 1 yerde. 700 tege 0, 7, 1 deyette 8. Ve bunun cevabı oldu 8. Yani 0 tam 14 vur 8, 3 tam 12. 8'i vurdum 4'e. 32 ve 20'e sonra da 1'e. Keseyim bu bir misal. Mesela ikincisinde. 8 tam %85 vur 4 tam 12 çıx. 8 tam %85 vur 1 tam 7. Üstte gel 2 tam 5 vur 1 tam %15. Bakalım bura. Bakalım ki bu iki tane misalda. Bakın bu ortak vuruk var. Bak bu. 8 tam %85 ortak vuruq götürürüm. Qalır da 4 tam 2 çıx 1 tam 7. Bir deyə baxın misala. Bunu olduğu kimi saxlayaq. Dört tam 2'den 1 tam 7. 42'den 17 çıxıram 25 yedir. Yani 2 tam 5 yedir. İndi baxıram ki, bu misal ve bu misal. Her ikisinden 2,5 ortaklık götürürlerim. 2,5 vurursam, 2,5'i götürsem, kalır 8 tam %85, üstte gel 1 tam %15. 8 tam %85, üstte gel 1 tam %15. İndi keçek. 8 tam %85 ile 1 tam %15 toplasa 5 üstte gelin 5, 0, 1 yerde 8 üstte gelin 1, 9, 1 yerde 10 8 üstte gelin 1 9, 1 yerde yine 10. Demek ki 2 tam 5'i vururam ona 2 tam 5'i ona vuralım 1, 0 burada var diye
Verici bir rakam sana gelir, olur 25. Mesela aha indi buna. Bu misalda 4 tam %17'nin ortaklığı götürə bilərik. 4 tam %17'nin götürsək. Alır 0 tam %16 üstü ve 0 tam %74. Elə birbaşa 0 tam %16 ilə 0 tam %74 toplayalım. 6 üstü qədər 4, 10, 0 hesab 1 yerdə. 7 üstü qədər 1, 8, 1 yerdə 9, 1 yerdə 7. 0 sene 0 0. Yani ne olur? 4 tam %17 vur. Yani 0 tam %16 üstü gel. 0 tam %74. 0 tam %17 vur. 0 tam %19. Bunun cevabı ne oldu? 0 tam %19. Götüreceğiz. Şimdi 0 tam %19'ları ortaklık götüreceğim. Alır 4 tam %17, çıx 3 tam %17. Alır 0 tam %9 vurulsun. 4 tam %17'den 3 tam %17'ni çıxırıq edib 1. Mesela şimdi baxaq buna. Baxın bana, bak, burada 9 tam %91 tam %14'ü ortak fark götürürsünüz. 91 tam %14'ü götürəndə qalır 5 tam %16, çıx 1 tam %16. Çıx 4 vur 21 tam %14. 5 tam %16'dan da 1 tam %16'ını çıxanda 4. 91 tam %14'ü vur 4, çıx 21 tam %14'ü vur 4. Bu ikisindən də 4'ü ortak fırıq çıxardıb özünüz həll edin. Mesela nömrə 19'a baxaq. Düzbucağının eni 12 tam %3. Uzunluğu bundan 3 daha büyük. Demek 12 tam %3'ü vuran 3'ü. 320'ü vuran da 369. Yani 36.19. Bize deyim bunun sayısını tap. Sayısını tapmaksa en uzunluğu vurmak lazım. S beraber 36 tam %9'u vururuz. 12 tam %3'ü. Uzağa başı 36 tam %9'u 12 tam %4'e bu formada vurun, sütun şeklinde cevabı özünüz tapın. Adı hesablamalar daha mən etmeyeyim. Nömrə 20'ye baxaq. İki şəhərdən eyni zamanda qarşı-qarşıya iki avtomobil yola düşdü. Yaxşı etdilər. A şəhəri, B şəhəri. Birinci avtomobil buradan gəlir. İkinci avtomobil buradan gəlir, üzbəyüz. Birinin sürəti 80 tam %6, o birinin sürəti 75 tam %8'dir. 3 tam %2 saatdan sonra bir-birinə rast gəldilər, məntəqələr arasında məsafədir. 3 tam %2 saat elə bir gəlib çıxdılar bura. Aradakı məsafə nədir? Bir saada bu qədər gedir birinci, ikinci də bir saada bu qədər gedir. Hər ikisi bir yerdə bir saada nə qədər gedəcək? 80 tam %6 üstü ve 75 tam %8. Bu kadar gedecek. 1 saatte. Bəs 3 saatte ne kadar gedecek? 1 saatte getdikleri yol vuracağım 3'e. O da olacak getdiği yolun uzunluğu. Tarda getdiği, yani 3 saatte getdikleri yol, getdiği yolun uzunluğu. 80 tam %6'nın üzerine gelirim 75 tam %8. 6 üstü ve 8, 14 milyarda. 5, 0, 8, 5, 7, 7, 6. 8 üstü ve 7, 15. 156 tam %4. 3'ü de vururam 100. 56 tam %4. Yani 156 tam %4'ü vururuz 3'e. 3 defa 4, 12. 1 yerde 3 defa 6, 18. 1 yerde 19, 20. 3 defa 5, 15. 1 yerde 16. 3 defa 1, 3. 1 yerde 4. 469 tam %12. Nömrə 20'nin birincisiydi. İkinci, bir məntəqədə eyni zamanda, eyni istiqamətdə minik və yük avtomobili yola düşdü. Demək, bir dənə məntəqədir. Eyni istiqamətdə bu. Demək, yük.
Demek üzülü sayın. Demek her ikisi aynı istikamette gidiyorlar. Bu yük avtomobildi. Bu da minik. Birinci minik yazardı. Ev yok. Neyse hiç olmaz. Minik avtomobilin sürati 90.5'dir. Yük avtomobilin sürati 65.4. 2.5 saatten sonra aralarındaki mesafe ne kadar olacak? Bakın bak. Minik avtomobil deyək ki, sürəti 90.5-dir. Gəldi çıxdı bura kimi. Yük avtomobildir bura qədər gəldi. Elə bir eyni yolda gedirlər. Aradakı məsafə nə qədər olacaq? Bu qədər. Bu hiss. Məsafə aradakı. Demək 90.5 buradan bura 90.5-dir. 90.5-dən çıxıram 65.4 tapıram ki bir saat aradaki mesafe ne kadar oldu? 90.5'den çıkıram 65.4. Bu 1 saat. Değil 2.5 saat. 2 saat yarımdan sonra ne kadar olacak? Aradaki mesafe. Yani aldığımız cevabı vururuz 2.5'e. Mesela 1 saat aradaki mesafeyi vururuz ki 2.5 saatte kurtardı yetti. 90.5'den çıkıram 65.4. Gel sizin tutaklayın. 8'den 6 çıxdım 2. 2.5'i de vurursun ya 25.1'e. Elə bir ki 25'i 251'e vuracaksınız. O formada vurun. Cavabı tapıb yazaq yerine. Mesela nömrə 21'e baxalım. Birinci 30 kilogramın 5'de 2 hissəsini 30'un 5'de 2'sini tap. 30'u bölürəm 5'e vururam 2. 30 bölü 5, 6, 6 defa 2, 12. 2. Mesela ikinci. 2 tam %45 manatın 5'de 3 hissesini tap. Bilirsiniz, hələ ki burada virgülün onu kəsirəm, bölünməsini keçirəmsiniz. Demek 2 tam %45 manatın 10'un 5'de 3 hissesini tap. 5'de 3'ünü manatı qəpiyə çeviriyorum. 2'dan %45 manat 1 manat 100 qəpiyə daxil. Vururam 100 qəpiyə olur 245 qəpiyə. 245'i bölürəm 5'e vururam 3'e. 245'i bölürəm 5'e vururam 3'e. Bəli, bu hesablamanı sizin özünüz həll etməlisiniz. Nömrə 22-yə baxaq. 185 santimetr parçanı 25-də 10 üçün kəsdilər. Beləyək, baxın bura. Bu parçanı deyək. 185 santimetr. Bunu. ...25'de 13'ünü... ...kəsildi. Bizə deyir ki, neçə santimetr... ...taxta qaldı. 185 axı 25'e burada bölünmür. O zaman santimetr yerine millimetr çevirək ki... ...bunu siz rahatlıkla bölə bilirsiniz. 185 santimetr, 1 santimetr 10 millimetr. Olur 1850 millimetr. Bunun 25'de 13'ü kəsildisə... 25'də 12 hissəsi qaldı. 25'də elə bir ki 25'də 25'də axı bütün 25'də 25 götürülür. 25'də 25'dən çıxırıq 25'də 13'ü kəsilir. 25'də 13 çıxıram 12. İndi 1850'nin 25'də 12'sini tapaq. Bizdən yəqin ki, qalanı soruşur. 1850-ni bölürəm 25-ə, vururam 12-yə. 1850-ni bölürəm 25-ə. Deməli, 7 dəfə, 8 dəfə 25 çoxdur. 7 dəfə 8 yazıram. 7 dəfə 5, 35.
73, 14 üstelikte 10. 124 defa 100. 74. 74'e vuran, ben de onun zavrını oldu. 74. 74'e vuran 12. Taparam ki neçə? Artık burada cevap millimetre olacak. Bu da belə. Vurun cevabı nədir? Millimetre lazım. Santimetre çevirmek için bizde onu 10'a bölmek lazımdır. Aldığınız cevabı da hemen aldığınız cevabı da böləcəksiniz 10'a. Aydın millimetrede 10'a bölende olacak santimetre. Hesablamanı mı? Yazıram 23. Azərin 15 manat pulu var idi. O pulun 29 hissəsini kitab aldı. Azərin nə qədər pul aldı? 29 hissəsində kitab alıbsa 20-də 11 hissəsi qalıb. Bu cür yaza bilər. Amma bunu başqa cür yazacaq. Demək belə. 15 manat. Tamam. Qəpiyə çevirsək 15-i vururam 100-ə 1500 qəpik. 20-də 9-una kitab aldı. Deməli 1500-ü bölürəm 20-yə vururam 9-a. 1500-ü 20-yə bölünür, hərəsində bir dənə 0 silirəm, işim rahat olur. 152-yə bölürəm 75, vururam 9. 9 dəfə 5, 45. 5 yazıq 4 yazıq. 9 dəfə 7, 63. O da 4, 67. Qəpik. 675 qəpik də elə bu qədər pul qaldı. 6 manat 75 qəpik. 6 manat 75 qəpik pul qaldı. O da olur 6 tam 175 qəpik. Manat daha doğrusu. Bu nəyə bənziyir? Baxın bura. 675 qəpiyi 100-ə böləndə manat olur. 600 tam 175'i de 100'e bölür. Bu da 675 100'e bölür. 6 tam 175 olur. Assalam. 23. Nömrə 23'e bakalım. 23 yok. 24. Birinci de 12, 14'e beraberdir. Gözümüz aynı. İkinci de birincinin 4 dörtüne beraber. İkinci bərabərdir. 12 tam 4 böl 4 vur 3. Ama bu cür bölmələr keçilmir. Niyə bunu verirsən yazıq da. 124-ü 4-ə böləndə 41 eləyir. Otuz bir eləyir. Vergül var deyə vergül yazdım. Vur 3. 3-ü dənə 31 eləyir 93. O da elə 9 tam 4. Bizə deyib bu ədədlərin cəmi, bu ikisinin cəmi istəyir. Bundan bunu. 12 tam 14-ün üstünə gəlirəm 9 tam 14 üçün. 7, 11, 2, 21 tam 17. Bu da oldu belə. Baxalım, nömrə 25-26-ya. Birincisi 32 tam 10'da 6. 32 tam 10'da 6. Her sonraki evvelkinden 2 tam 10'da 5 daha büyük olan 3 adetin cemini tam. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, sonraki əvvəlkindən 2 tam 15 dəfə böyük olan 3 ədədin cəmini tap. İkinci olacaq 32 tam 6 var, 2 tam 5. Üçüncü olacaq 32 tam 6 vur 2 5 elə bir şey. Vur təzən 2 tam 5. Hər sonraki əvvəlkindən bu qədər dəfə böyükdür. Baxaq bu ədədlərin cəmini tapaq. 3 tam 126 bu rahat yolla həll edək. 3 tam 126 vurur 1 tam 6 vurur 1 tam
bu 32 tam 16 üzürsen. Vur 32 tam 16 vur 2 15 32 tam 16 vur 2 15 vur 2 15. 2 tam 15 2 tam 15'e vuran da 6 tam %25'idir. Şimdi bunları üçünü de topluyorum. 3 tane demeli bak 32 tam 16 vur 1 işte 32 tam 16 vur. İşte 32 tam 16 vur. 6 tam %25. Yani de ayrı ayrı vurun toplayın ama ben buradan bakarım ki orta fırtesini çıkartsam biraz işimiz rahat olur. 32 tam 16'ını orta fırtesini götürür. Bir üstte gel, 2 tam 15 üstte gel. 6 tam %25. Toplayalım bunları. Bakın 1 tam, 2 tam, 6 tam. Boş yere 0 yazıyorum. 0, 0, 5, 5. 0, 0, 5, 2, 7. 1, 2, 6, 9. Yani 32 tam 16. 49 tam %75. Bunu da aşağıda sütun şeklinde vurma kaydasıyla özünüz vurun, cevabı tapın. Nömrə 26'ya baxaq. Bəzən bir dönə şagird deyir ki, bunu niyə həllini yazmalısınız? Və mən hamısının həllini yazsam, mən bağlarım. Siz nə yazmalısınız? Siz bura götürməyə mi gəlirsiniz? Zəhmət çəkin, beyninizi işlədin və xahiş edirəm. Kalkulyatordan istifadə etməyin. Özünüz onu həll edin, o vurmanı. Buraya kadar gələndən də bu əvvəlki dərslərdə vurma dərslərini, vurmaları sizə izah etmişəm geniş. İstifadə edin onlardan, öyrənin balaları. Demek, teplokot çayın axını ilə 3 saatdə 87 km getdi. Demek, baxın bura, bu çaydır. Çayın axını ilə görə 1 saatdə nə qədər gedər? 3 saatdə 87 axını ilə. 87-ni bölürəm 3-ə, eləyir neçə? 29. Və 1 saatdə oldu nə? 29 km. İndi üzü yuxarı. Hə, fikir vermədim. Çayın axma sürəti 3.5. Çayın sürəti 3.5 km/saat. Çay 1 saatdə bu qədər gedir. Teplokot çayın axınına qarşı 3.2 saatdə nə yol gedir? İndi teplokot çayın axınına qarşı. Teplokotun hələ öz sürətini tapaq sonra. Öz sürəti. Diqqət edin. 1 saatdə 29 km. O deməkdir ki, teplokotla çayın sürətini toplayanda 29 edər. Çayın sürəti nə qədərdir? 3.5. Deməli, çayın yerinə yazıram 3.5. 29'dan 3.5 çıxıram, tapıram teplokotun sürətini. 29.5. 29 tamla 3.5. 10'dan 5 çıxıram, 5, 8'dan 3, 5. 25.5. İndi üz yuxarı sürət. Teplokot üz yuxarı gedəndə teplokotdan çayın sürəti çıxılar. Niyə? Çünki üz yuxarı gedəndə çay onu geri itələyəcək. Sürətin azaldacaq. Deməli, axına qarşı sürəti. Bir saniyə nə qədər yol gedir axına qarşı? Teplokotun sürətindən çıxıram nə? Yenə çayın sürəti. Çay. 3.5. O da yenəcə 22 km saniyə. Axına qarşı 1 saniyə nə qədər gedər saniyə. Bəs axına qarşı 3.2 saniyə. Həmin 22-ni vururam 3.2. Sondakı deyil mi də? 22-ni vururam nəyə? 3.2. İndi bırax da bunu həll edək. 22, 3.2. 2 dəfə 2, 4, 2 dəfə 2, 4, 3 dəfə 2, 6, 6. 4, 6, 0, 7. 70.4. Yəni
bir de. Baxaq. Belə. Hələlik bu qədər əziz şagirdlər, əziz balalar. Sağ olun, Allah amanında.